dostluğun məkanın cənnət, cənnət olsunluğun qəbrin nurla, nurla dostluğun bu gün şəhidim köçdü evimizdən itdi gözümüzdən amma getmir qəlbimizdən bu gün şəhidlər qoymadı ensin bu bayraq hər bir dalğası şəhidin şəhid ruhudur vətən iman yerim vətən inancım vətən savaşı xalqın ruhudur Şuşa baş tacımız siz Şuşanın tacını bəzəyən qızıl zərsiniz 2783 şəhid bu xalqın dilində tac versiniz 2783 şəhid aydın səmalarda açıq alındı Sizin sayənizdə ağ Ramazaqdır, Kərbəcər alındı, Laçın alındı. 2783 şəhid, Xudayar səsində vətən sözüsüz. Tək Qarabağ bunda təkcə şəhid yox, həm də Qarabağın altı özüsüz. Bayraq kölgəsində şəhid məzarı, ondan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaramdan versə, durub savaşaram, tanı bu yan mən.